Bismillahirrahmanirrahim. Allah'ın salamı, rəhməti və bərəkəti üzərinizə olsun. DHL təcili poçt xidmətindən aldığımız bağlama və bu bağlama həmçinin Türkiyədən gəlib çıxıb bizə albinonline.com səhifəsindən. Burada Türk geyimləri olmalıdır və bağlama haqqında burada qəbzlər var, aldığımız malların haqqındakı məlumat. Bunu qoyar bura və bağlamamıza baxaq. Yenə xatırladıram, bağlamamız albinonline.com səhifəsindən sifariş olunub. Bu saytdan aldığımız ilk bağlamadır. Bu onların qabları və bu da bizim geyimlər. Başlayaq elə bunlardan. Bəli, bu baş örtüyü. Onlardan sifariş etdiyimiz baş örtüyü. Bunlar hamısı Türkiyə maldır. Nəysə, bu biri, bu ikinci baş örtüyü, şarf gedir. Nəysə, materialı Türk malları olduğuna görə hamısının keyfiyyəti var. Bu da yenə baş örtüyü. Bu, yəqin ki, geyimin kəməridir. Burada iki ədəd don olmalıdır. Bu geyimin donun biri və ətraflı şəkildə videonun ardında göstərərik. Bu qış mövsümünə uyğun olan bir geyimdir və bunun üzərinə jilet, tikili halda jilet olmalıdır və bu jilet kənardan çəkilmiş formasını yenə göstərərik. Bu, yəqin ki, buna yubka deyirlər. Ətək yubka. Bu isə, deməli, tunik. Azərbaycan dilində köynək, uzun ətəkli köynək. Məhz Alvina'ya məxsus istehsal olduğu da göstərilib. Ölçülərinə gəldikdə isə 38 ölçüsü vermişdik və 38 ölçüsü də gəlib. Materialı buradan kameradan nə qədər göstərməyə çalışsaq da bunun materialını kamera olduğu kimi göstərə bilmir. Nə isə bu da biri və burada digər bir dondur. Buradan kamera yaxın məsafədən çəkə bilmədiyinə görə ətrafı yenə göstərərik. Daha yaxşısı siz bu malları mən sizə təqdim edərəm onların saytında olan görüntülərini və ağ üst hissəsi, ağ köynək hissəsi ağ rəngdə, daha doğrusu krem rəngi deyirlər. Aşağı hissəsi isə bu cür qırmızı rəng və bir də biz sifariş vermişdik. Şərfə bağlamaq üçün sancaqlar
Bunlar şərfi istədiyiniz yerdən bağlamaqdan ötəri vurulan sancaqlardır. Qırmızı rəngini sifariş vermişdik və həmin rəngdə gəlir. Malların dəqiqliyi öz yerindədir, dəqiqdir. Biz 9 mal sifariş etmişdik, sonradan onun birini təxirə saldıq. Burada 8 ədəd mal olmalıdır. 1, 2, 3, 4, 5, 6, 7, 8. Malların hamısı bizə yaxşı vəziyyətdə gəlib çıxıb. Ölçüləri də rəngi, məhz bu rəngi seçmişdik. Bu şərf də bu rəng. Məhz bu da bu rəng idi. Bu don, yubqa, köy, hamısı biz seçdiyimiz rənglər, çeşidlər və seçdiyimiz ölçü, 38 ölçüsü. Bəli, mallar hamısı sifarişə uyğun gəlib çıxıb. Mallar hamısı Alvina'nın. Linki aşağıda yerləşdirirəm. Ala bilərsiniz. Həmçinin bu malların şəkilini, saytdan götürülmüş şəkilini və bizim təqdim etdiyimiz şəkilləri videonun arxasından buyurun izləyin. Və mən sizinlə sağollaşım. Növbəni verirəm görüntülərə. Yenə bu post xidməti haqqında deyim. DHL post xidməti sürətli post xidməti ilə çatdırma xidməti ilə məşğuldur və bir qədər də yox, çox baha xidmətdir, amma çatdırılma çox az vaxt çəkir, həmçinin keyfiyyətli çatdırma olur. Türkiyədən mal sifariş verdikdə daha çox Türkiyədən zinət əşyaları və geyim sifariş verilir Azərbaycandan və ona görə də türklər daha çox sürətli post xidmətlərindən DHL, FedEx və digər sürətli post xidmətlərindən istifadə edirlər və ona görə də post xidməti bir qədər baha başa gəlir. Nəysə, belə görüntüləri qaçırmayın. Sağ olun Allah amanında. Üç ədəd kəmər verilib bizə.
Çox güman ki, bu kəmərlərdən hədiyyə olan da var. Çünki bu donun dona uyğun gələn kəmərdən əlavə kəmər də var. Yəqin ki, onların hədiyyəsidir. Bu iki ədəd donumuz. Belə, yenə təşəkkür edirik alvinlaonline.com səhifəsinə. Mallar keyfiyyətlidir və çeşid bu mağazada çoxdur. Qiymətlər isə münasibdir. Çatdırma da qane edir. Həmçinin müştəri ilə əlaqə saxlamaqlar da qane edir. Yəni bu dini geyim malları almaq istəyirsinizsə, alvinaonline.com səhifəsinə müraciət edib, oradan istədiyiniz zövqdə geyim seçə bilərsiniz. Sağ olun, Allah amanında.